Məsələ 9. Teplohod 1,2 saatda çayın axınına qarşı 48,6 km yol getdi. Çayın axma sürəti 2,5 km saat olarsa teplohodun çayın axını ilə sürətini tap. Bilmem, düz xətt çəkirik. Deməli ki, onlar teplohod 1,2 saatda çayın axınına qarşı 48,6 km yol getdi. Çayın axına qarşı idi bax. O görə nagruzkada gedib də, yəni özünü əziyyətə verir. Sonra çay axma sürətini veribdi 2,5 km bölü saat. Yəni 1 saat ərzində çay 2,5 km yol qət edir. Sonra deyir ki, teplohodun çay axını ilə sürətini tapın. Gərək biz teplohodun sürətini tapaq ki, çay axını ilə sürətini də tapa bilək. İndi bizim çayımız soldan sağa doğru axır. Amma teplohod çayın əksinə doğru gəlir. Sağdan sola. Sağdan sola doğru gəlir. Aydın oldu. Deməli, elə bir küləyin əksinə gedirsiniz də, elə başa düşürsünüz. 48,6 km gedirlər. Bəli, yol nədir? Biraz bölgü boyu. Buradan buraya qədər yol 48,6 km. Mən T gəl uşaqlar. T bərabərdir mən 1,2 saatda. Da 2 saatda. Mən V çay bərabərdir 2,5 saat. Mən çünki deyir ki, çayın axın sürəti 2,5 saatdır. Kilometr bölünsün saat yazsın. Ölçü var, sürətin ölçü var idi. Kilometr bölünsün saatdır. Tez yaz. Saat bə. Bəli. V vurulsun T. Bərabər S-nə istifadə edir. Burada kater çayın, teplobot çayın axına qarşı gedirsə, V-nin yerini nə yazsın? V çay çıxılsın. V çay. V teplohod. Bəli. Mötərizədə. Çayın sürətindən çıxmırıq, teplohodun sürətindən. Teplohodun sürətindən çayın sürətindən çıxırıq. Tez yaz. V vurulsun T bərabərdir S. Hazırıq. V T çıxılsın. V çay. Bəli oldu. Daha yazdı. Eyni şeyin köçür köçürən durmuş. Olsun. Çayın sürətindən deyirik bəli. 2,6-5 saat. Vurulsun 1,3 saat. Bərabər zamanda 48,6 km. Zaman deyilir, o gedilən yoldur. Bəli, gedilən. Niyə silirsən ki? 6 km. Kilometr. VT çıxılsın 2,6-5-ə məhsul vuruq kimi baxırıq. Məhsul vuruq tapmaq üçün hansı mənim vuruğa bölmək lazımdır. Yes. Hazırıq. Mötərizəsi yaz. V, T, çıxılsın 2,6-5 bərabərdir. Kəxət çəkirik. 48,6 bölünsün 1,2. Mən burada bunun məxrəcin 10-a vuruq ki, tam əldə alınsın. O zaman bunu 10-a vurarkən sürət də 10-a vururuq. Doğru. O da bərabərdir. 10-a vuranda vergül bir addım sağa soruşur 12, burada da 486. Bəli. Yazırıq V, T çıxılsın 2,6-5. Burada iqtisab var, bərabər. İqtisab aranda neçə iqtisab ara bilərsən? 6-ya. Bəli. Burada qalır 2, burada da qalır 81. 81, o da edir, qarşıqda da çevirə bilərsən. Ya da çevirməyə saxla, bərabər 2-də 81. Bərabərdir, 2-də 81. Mən azalan burada evet teplohoda mən azalan kimi baxırıq. Azalan çıxılan fərq məhsul azalan tapmaq üçün fərqin üzərindən çıxılan əvəzinə lazımdır. Bəli. VT bərabərdir 2-də 81 plus 2-dən bunu çevirdiniz onu keçirək. Mən çevirdiniz bu. 6-da 2-nə 6-ya vururuq. 12, 12-nin üstünə 5 gəlir 17. Düz. VT bərabərdir mən 6 2-yə tam bölünə görə bunun böyüyünə bərabər olacaq. Burada hesab edəmirəm. Tez yoxdur, orada. Tamam. Tez yaz. 6-da 6-da 81-in üstünə 17 gələn. Ay, orta məxrəci getirmək lazımdır. Nə edirsən? 6-da 6-nı 2-yə böləndə 3. 381-ə vuranda 243. Bə. Tez yaz. Cəllab biraz. 3 plus
6'da 17 qalır. Bəli. Qalır, o da bərabərdir. 6'da 43'ün sürü 17 gəlində 260. 6 yaxşı yaz. İxtisar var. Ben... 2'ye. 2'ye. 6'ın 2'ye bölündə 23. 260'da 2'ye bölündə 130. Bərabər boy. Bərabər. 3'de 130. 3'de 130. Çevir qarşı qədədə. O da bərabərdir. 13'ün içində 3, 4 dəfə. 4 tam. Niyə 4 dəfə? 4 dəfə çox olar. 130 deyib olur. 40 dəfə. 40 dəfə deyil. Bölənməsində git 40 dəfə. 30 bölünsün 3. 13'ün içində 3, 4 dəfə. 4 dəfə 3'ün 12. 1, 10'un içində 3, 3 dəfə. 3 dəfə 3'ün 9. Var 1. Qalıq nədə? 43 tam. 43 tam. Bakaz olduğu kimi var. Qalıq da 1. Deməli, VT tez yaz. VT bu. VT bu. Bərabərdir. 43 tam 3'de 1, kilometr bölünsün saat. 3 kilometr bölünsün saat. Mən orada... Cəbransiyyib. Cəbransiyyib. Deyir ki, uşaqlar, teplokodun çayın axının sürətini tapın. Yəni, neyə mələ lazımdır? Toplamaya lazımdır. Bəli. Teplokod, yəni katil fərqi yoxdur. Çay axınına gedəndə çayın sürəti ilə toplanasıdır. Teplokodun sürəti. Bərabər, teplokodun sürəti 43 tam. 3-də 1. 3-də gələk. 3-də gələk, 2 tam, 6-da 5. Bəli. O da bərabərdir. Mən yenə tam sıra toplanır, tez olur biraz. 43 plus 2 plus 3-də 1 plus 6-da 5. Mən bir-birinə tam bölünəcəyəm. Qarın toplar da sən. O eləyir 45 plus. Bir-birinə tam bölünəcək bölünə bərabərdir. 6-ın 3-ə böləndə eləyir 2. O da bərabərdir. 2-nin 6 plus 6-da 5, 2. Bərabərdir 45 plus 6'da 7. 5 tam 6'da 7. Mən düzgün olmaq gəsirdim. 45 plus 1 tam 6'da 1. Bərabərdir 46 tam 6'da 1. Evet, yaxşı deyil. Düşünürüm artık. Biraz boşuna almayalım.